Tabii ki biz müharibə istəmirik. Bu bir. İkincisi, tabii ki Rusya bize karşı müharibəyle gelirse, müharibəyle cevap vermeli olacak onlara. Bu iki. Ama mənle gelir ki, düzdür, bu müharibə olmayacak məsələsində mən Rusiyanın axmaqlığının səviyyəsini müəyyənləşdirə bilməmişəm. Məndən sonra bir dənə də Avropa dövləti başçısından soruşdular ki, bəs sən demişdin müharibə olmayacak. Deyir, ah, mən elə deməmişdim. Mən demişdim ki, Rusya ağlını itirməyib ki, Ukraynaya qarşı müharibəyə başlayıb. Ama itirib ağlını, görür. Rusya deyəndə Putin də, yəni ki, Rusya biz deyəndə bir adam oradan zəhər edir. Təmsil edir də hər halda Rusya cəmiyyətinin əksəriyyətini təmsil edir təəssüf ki, Putin. Və indiki mərhələdə də Putinin Azərbaycana qarşı müharibəyə başlaması fantastik bir vəziyyət yaradacaq. Aydın məsələdir ki, Azərbaycan bütün gücü ilə müqavimət göstərəcək və bütün xalq ordunun yanında olacaq, əsgərimizin yanında olacaq. Aydın məsələdir ki, Türkiyə Azərbaycanın yanında olacaq. Aydın məsələdir ki, Türkiyənin Rusiyaya qarşı apardığı müharibədə beynəlxalq birlik, NATO, Türkiyə yani, bu dəfə qərb də bizim yanımızda Türkiyə olacaq. Bu... Yəni ki, uzun müddət ki, danışırlar ki, 3-cü dünya savaşı, Rusiya ilə NATO arası savaş və s. və s. O ssenari Rusiya Azərbaycana qarşı müharibəyə başlayarsa gerçəkləşəcək. Və hər halda mən ümidimi, inanımı itirmirəm ki, Rusiya, Putin rejimi bu qədər axmaqlaşmayıblar, bu qədər ağılları itirməyiblər. İtiriblərsə də artıq edəcək bir şey yoxdur, cavablarını verməliyik və verəcəyik. Amma söhbət Qarabağla bağlı mövzuların, Ermənistanla bizim aramızdakı mövzuların həllindən gedirsə, biz müharibəyə hazır olmalıyıq, ancaq mən əminəm ki, müharibəyə ehtiyacımız olmayacaq. Çünki ermənilər də kifayət qədər təcrübəli adamlardılar və görəndə ki, artıq Rusiya amili zəifləyibdir, Rusiya amili ermənilərin qismən razılaşdığı balansı yarada bilmir Cənubi Qafqazda, ermənilər Azərbaycanla və Türkiyə ilə münasibətlərinin normallaşmasına razı olacaqlar və Qarabağda yaşayan ermənilərin də Azərbaycan qanunları çərçivəsində hüquqlarla təmin edilməsi təklifi ilə razı olacaqlar. Mən buna əminəm. Ona görə də yenə deyirəm, biz müharibəyə hazır olmalıyıq, ancaq müharibəyə qətiyyən can atmamalıyıq.